Görəsən, ad günüm yadlarından çıxmayıb. Ayda, çox heyecanlıyam. Görəsən, hədiyə alıblar. Sabahın xeyir, qardaşım. Hər vaxtın xeyir, qardaşım. Mənə nəsə deməyəsən? Yox, nə deməliyəm ki? Heçsinə. Allah verdi, heçsinə. Mən gedirəm. Hara gedirsən? Cəhənnəmə. Şəhmət dayı, Məhərrəm getdi. Hamını çağır gəlsin. Mən də deyirəm, kimin yadından çıxsa da, Allah verdiyin yadından çıxmaz. Axı, mənim qardaşımdır. Hər neysə, gedim evə. Ebi yox, bir il daha gün keçirməliyik. Ayda, yadlarından çıxmayıb. Allah verdi, hardasan? Bəl, ad günü mübarək. Çox sağ ol. Hamınız xoş gəlmişsiniz. Çox sağ olun gəldiyiniz üçün. Parti başlasın. Təbrik edirəm. Bu topu Laferdi qazana bilmədi. Təəssüflər olsun ki. Mən də sənə hədiyə eləmək istədim. Çox sağ olun, Mümtaz bəy. Keçən dəfə yığmadın, yağımçıq qalmışdı. Mən də təqəsini bihirib dəkidim. Çox sağ olun. Bəli, o gün xərəb eləmişdim. Mən də getdim ən təzəsini, ən yaxşısını aldım. Çox sağ ol, Şəhmət dayı. Nə seçəkdin? Və bu gözəl partinin təşkilatı dəstəyi üçün Murad bəyə ayrıca təşəkkürlərimi bildirirəm. Sağ olun, müəllim. Çox sağ olun, Murad bəy. Hamınıza təşəkkür edirəm. Yaxşı ki varsınız. Ən əsası da sən, qardaşım. Sən yaxşı ki varsan. Sən də yaxşı varsan. Parti davam eləyir. Çox sağ ol, Allah verdi. Hər şey üçün çox sağ ol. Yaxşı ki, mənim qardaşımsan. Mən həmişə sənin yanındayım, balaca. Düzdür, arada macəra yaşayırıq. Amma sənin olanları yaşamağın özü belə gözəl bir hissdir, qardaşım. Canım qardaşım. Və xoşbəxt sezon.